İyunun 24-də Şabran rayonunda fərdi yaşayış evlərinin birində Hüseynova Gülnarə Şıxkərəm qızının kəsici alətlə yetirilən xəsarətlərdən ölməsi, həyat yoldaşı Hüseynov Arif Qasparoğlunun xəsarət alması ilə bağlı polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupuna verilən məlumata görə, polis əməkdaşları tərəfindən keçirilən tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş, 1983-cü il təvəllüdlü Fərzəliyev Elçin Məmmədağa oğlu saxlanılıb. Digər şəxsin saxlanılması istiqamətində tədbirlər görülür. Səhər-səhər yoldaşım zəng elədi mənə, dedi ki, biz Gülnarə müəllimə gəlib vurublar, özü ölüb yoldaşı da ki, komada, pis vəziyyətdə. İntriqa, heç kimlə intriqalı olmayıblar, heç kimlə. Məsələn, bir aladım ki, heç kimə pisliyi dəyən insan olmayıblar bunlar. Özü də, yoldaşı da bir sakit insan olublar.